Boş qalmış koridorlar, kombinzon geyimli, görünmüyən qəhrəmanlar və süni nəfəs aparatında ölümlə yaşam arasında mübarizə aparan insanlar. Bəli, bunlar bugünümüzün acı reallığını özündə əks etdirən koronavirus pandemiyasının yaratdığı mənzərədir. O mənzərə ki, hər gün ölüm dəhşət saçır. Tibbi personal durmadan çalışır. Maksimum COVID-19'a yolxanları bu beladan ixilas etmək üçün mübarizə aparırlar. Tibb Universitetinin cərrahiyyə şöbəsindəyik. Hazırda indi daxil olduğumuz yer neytral zona adlanır. Yəni, buradan digər tərəfə keçdiyimiz zaman artıq koronavirus infeksiyasına yoluxmuş xəstələrin olduğu şöbəyə keçid alacaq. Orası reanimasiya şöbəsi sayılır. Xüsusilə həkimlər digər zonaya sirkli zona deyirlər. Daxil oluruq COVID-19'a yoluxan xəstələrin müalicə aldığı şöbəyə. Koronavirus pandemiyasının nə qədər təhlükəli olduğunu elə bu reanimasiya şöbəsində görmək, müşahidə eləmək mümkündür. Həkimlər dayanmadan var gücü ilə çalışırlar ki, xəstələri həyatda saxlaya bilsinlər. Gördüyünüz kimi burada ən ağır xəstələrdir və bu xəstələr xüsusilə də süni tənəffüs aparatına qoşulublar. Hər yaş qrupunda xəstəmiz olub, 27-28 yaşından başlamış, 94 yaşına qədər xəstə, bu yaş qrupunda xəstələrimiz olub. Bizim şöbəmizdə adətən ən ağır xəstələr müalicə olunur. Yuxarıda tənəffüsləşməzliyi olan, süni tənəffüs aparatına ehtiyacı olan xəstələr bu şöbədə müalicə olur. Və müalicə təbbin protokolları əsasında, hazırlanmış protokollar əsasında antiviral və antibakteriyal müalicə davam etdirilir xəstələrə. Hamısı ağır xəstələrdir. Bəzi insanlarımızın inanmamağını nəzərə alaraq artıq xəstəxanalar, yataqlar dolmaq üzrədir. Çox çətindir. Çox təəssüf edirəm ki, heç kəs inanmır. Yəni, hamı boş şeydir, deyilsidir. O inanmayan insanlara demək istəyirəm ki, yəni onlar inansın ki, biz də bu çətinliyi ilə üzləşməyik. Onların inanmamağı bizim burada evimizdən, ailəmizdən uzaq düşməyimizə bir səbəb olur. Yəni, çox olduğu üçün biz evə boşlanmalar evə getmirik. O da bizim üçün çox çətindir. Ümumiyyətlə, bu günündə işləmək özündən artıq çox çətindir. Yəni, bütün insanlara izin demək istəyirəm ki, inansınlar və evdə qalsınlar ki, biz də tez bir zamanda bu xəstəlikdən xilas olaq və hamı öz evinə dönsün. Stres, həyəcan, qorxu, iradə, inam, həyat və ölüm arasında mübarizə. Qarşıq hisslərdir. Yaşamayan bilməz deyirlər. Amma reanimasiya otağında bunu bilməyən yoxdur. Çünki burada çalışan hər bir personal işinin peşəkarıdır. Burada sözün əsl mənasında xilaskarlar çalışır. Onlar yaşatmaq üçün əmək verir. Koronavirus infeksiyasından əziyyət çəkən xəstələrin saxlanıldığı digər bir xəstəxanadayıq. Reanimasiya şöbəsində vəziyyət olduqca ağırdır. Xüsusən burada olan xəstələr süni tənəffüs aparatına qoşulublar. Onlar belə deyək ölümlə mübarizə aparırlar. Həkimlər isə onları yaşatmaq üçün mübarizə aparır. Hazırda həmin prosesi əyanı olaraq sizə göstəririk. Son bir həftə ərzində xəstə gəlimi sayımı artmışdır. Xəstələrin hamısı demək olar ağır vəziyyətdə. İndiyənə kimi bizim reanimasiyada 45 xəstə yatıb ki, bunlardan 30-a yaxını süni tənəffüs aparatında olmuş və hamısı ekstubasiya olunub, evə sağ-salamat yola salınmışdır. Hal-hazırda 16 xəstənin vəziyyəti hələ də ki, ağır olaraq qalır. Daxil olan xəstələr ağır vəziyyətdə daxil olduğu üçün tənəffüs çatmamazlığı inkişaf etdiyi üçün intubasiya olunub, süni tənəffüs aparatlarına birləşdirilir və xəstələrə prompozisiya verilir. Hal-hazırda hamısının müalicəsi davam edir. Biz REACT-C19 layihəsinin həkimləriyik. Dünya Səhiyyə Təşkilatı, Heydər Əliyev Fondu və
təbibin təşkilatçılığı buradayıq. Elimizden gelen her şeyi eləməyə hazırıq. Öz biliklerimizi, öz praktik bilgilerimizi yerli həkimlerle paylaşırıq. Gördüğünüz gibi xəstələrin vəziyyəti də orta ağır, ağır dəyərləndiririk. İnşallah bütün biliklerimizi paylaşacağız. Xəstələr get-gedə sayı durmadan artır və ağırlaşmalar adətən ağır hallarda xəstələr bura köçürülür. Maksimum çalışırıq gücləndirilmiş iş rejimində xəstələrə olan diqqətimizi və qayğımızı göstərək. Gördüyünüz kimi reanimasiya şöbəsi, reanimasiya bölməsi tam doludur. Bir dənə də olsun yer yoxdur. Xəstələrin əksəriyyəti süni tənəffüs rejimindədir, köməkçi tənəffüs aparatı rejimlərindədir. Pandemiyadan əziyyət çəkən və bu virusun nə qədər təhlükəli olduğunu reala, elə virusa yoluxan şəxslər danışdılar. Çok korkulu şeydir bu. Özlerini nəzarət eləsinler, ailelerine, uşaqlarına. Onların sevilsənsə, balların sevilirlərsə, maskalarını taxsınlar, hep şey rəayət eləsinler. Bu kadar. Gördüm hamı, yalan. Yalan sözcük olabilir. Xəstəlik var, mövcud. Karşı salınmalı, korunmalı. Görünən dağa nə bələdçi. Koronavirusun yarattığı mənzərə bizə bu virusun nə qədər təhlükəli olduğundan xəbər verir. Odur ki, qoyulan tələblərə əməl edib, sosial məsafə saxlayıb, tibbi tənziflərdən istifadə edək. İnanın ki, bunları etmək, reanimasiyada süni nəfəs aparatında ölümlə yaşam arasındakı mübarizədən daha asandır.